İşgalci ordunun resursları tükənib. Hərbi texnikası kifayət qədər itirirlər. Döyüşə göndərməyə əskər, əskərə verməyə geyim tapılmır. Tap gətirə biləcək qədər döyüm. Erməni lobbisinin azad sözə dözümsüzlüyü. Medianın üzərinə baskı ediblər. Həqiqəti deyən media qurumları terrorla hədələnir. Siyasətin tərkib hissəsidir. Həftənin 5 günü saat 7:30-dan 10-a qədər günə doğru da görüşərik.